Çimərlik mövsümü açıq elan edildikdən sonra çimərliklərə üz tutanların sayı artmaqdadır. Bir çox valideynlər çimərliklərə gedərkən az yaşlı uşaqlarını da özləri ilə aparırlar. Lakin unutmaq olmaz ki, dənizdən və ya hovuzdan uşaqlara bir çox xəstəliklər, infeksiyalar keçir. Bəzən valideynlər düşünürlər ki, hovuzdakı su dezinfeksiya edilir və onlardan infeksiya keçmir. Lakin lazımi şəkildə dezinfeksiya olunmayan və bakterioloji analizdən keçməyən hovuz suları infeksiyaların yaranmasına səbəb olur. STV xəbərə müsahibəsi zamanı həkim pediatr Xəyalə Hüseynova bildirdi ki, dənizdən uşaqlara qulaq, sidik yolu ilə infeksiyaların keçməsi halları tez-tez baş verir. Bunun üçün valideynlər uşaqlarla dənizə getdikdə bir çox nüanslara diqqət yetirməlidirlər. Bu aralar havaların isti keçməsi ilə bağlı dənizə gedənlərin sayı da artmışdır. Bunlar arasında uşaqlarımız da daha çoxdur. Uşaqlar bu sezonda ümumiyyətdən qorumaq lazımdır. Çünki dəniz sezonunda bildiyimiz kimi uşaqlarda bəzi xəstəliklərin artması müşahidə olunur. Gastroenteritlər daha çox görürük bu dönəmdə. Gastroenteritlərin yayılmasına səbəb isə sudan keçən infeksiyalardır. Bir yaşa qədər uşaqların ümumiyyətlə dəniz kənarına getməsi, çimərlikdə, hovuz kənarında olması təhlükə saçır. 6 yaşından 1 yaşına qədər olan uşaqlarda isə dənizdən istifadə etmək olar, hovuzdan istifadə etmək olar. Lakin dediyimiz qaydalara riayət edilməlidir. Həkimin sözlərinə görə valideynlər çimərliklərə gedən zaman istifadə edəcəkləri qidalara da diqqət yetirməlidirlər. Belə ki, uzun müddət günəş şüaları altında qalan, keyfiyyəti pozulmuş qidalardan istifadə etmək və günəş şüaları altında çox gəzmək uşaqlarda həm gün vurma, həm də zəhərlənmələrə səbəb olur. Günəşin altında biraz keyfiyyəti pozulmuş qidalardan istifadə etmək və günəşin doğru saatlarında, günəş altında olmanın doğru saatlarından istifadə etməmək səbəb olur ki, bu da uşaqlarda susuzlaşmaya gətirib çıxardır. Susuzlaşma özü uşaqlarda həm bayılmalara, həm dəridə səpkilərin yaranmasına, həm mədə-bağırsaq pozğunluqların yaranmasına səbəb olur. Bu baxımdan valideynlər nələrə diqqət etməlidir? Bunun üçün günəşin saatlarına diqqət etmək lazımdır. Səhər saatlarından saat 12-yə qədər olan dönəmdə və saat 4-dən sonra olan, yəni 16-00-dan olan sonrakı dönəmlərdə günəşin altında gəzməyə icazə verilə bilər. Nəzər almaq lazımdır ki, uşaqların əylənməsi, yaxşı vaxt keçirməsi üçün getdiyiniz bəzi çimərliklər və hovuzlar sonradan dönüşü olmayan xəstəliklərin yaranmasına səbəb ola bilər. Bu kimi faciələrlə qarşılaşmamaq üçünsə gedəcəyiniz çimərlikləri və hovuzları öncədən araşdırın və təmizliyinə əmin olun. Uşaqlarınızda hər hansı bir narahatlıq hiss etdikdə mütləq həkimə müraciət edin. Fərid Yusifov, Tapdıq Afətoğlu, STV Xəbər.